1918-ci il mayın 28-də Müsəlman Şərqində ilk dünyəvi demokratik dövlət olan Azərbaycan Xalq Cumhuriyyətinin yaranmasından 103 il ötür. 1917-ci ildə Rusiyada baş vermiş fevral inqilabı nəticəsində Çar İmperiyası devrildi və Rusiyaya zorla birləşdirilən xalqların bəziləri ərazi, bəziləri mədəni muxtariyyat, bəziləri isə müstəqillik uğrunda mübarizəyə başladılar. 3 Zaqafqaziya xalqı, gürcülər, azərbaycanlılar və ermənilər İlk əvvəl Zaqafqaziya Komissarlığı, daha sonra isə Zaqafqaziya Seymini yaratdılar. Amma tezliklə məlum oldu ki, bu üç fraksiya bir-biri ilə səmimi münasibətdə deyil. Buna səbəb isə ərazi mübahisələri və Osmanlıya fərqli münasibəti idi. Buna görə də mayın 26-sında gürcü tərəfi Zaqafqaziya Seymindən çıxdı, öz müstəqilliyini elan etdi. Azərbaycan və erməni fraksiyalarından tələb etdi ki, Tiflisi tərk etsinlər. Beləliklə də mayın 27-sində Müsəlman fraksiyası Müvəqqəti Milli Şura yaratdı. Və Müvəqqəti Milli Şuranın sədrinə qiyabi olaraq, çünki Məmməd Əmir Əsad o zaman Batumda idi, danışıqlarda iştirak edirdi, Milli Şuranın sədri seçildi və may ayının 28-sində 6 bənddən ibarət istiqlal bəyannaməsi qəbullədi və bununla da cümhuriyyət yarandı. Cümhuriyyətin yaranışıyla təbii ki, milli hökumət yaranmalıdır. Fətəli xan Xoyski başda olmalı bu hökumət yarandı. Amma onu da qeyd edim ki, gürcü tərəfi də tələb eləmişdi ki, siz artıq Tiflisi tərk edin. Ona görə də ilk əvvəl, yəni cümhuriyyətin birinci qısa mərhələsi Tiflisdən bağlıdır və iyun ayının 6-16-sından sonra yəni hökumət Gəncəyə köçdü. Və təbii ki, o da məlumdur ki, Gəncədəki olan fəaliyyət iyun ayından başlayır. Ta sentyabrın 17-sinə qədər, sentyabrın 15-sində Qafqaz İslam Ordusu Bakı şəhərini azad etdi və Bakı öz tarixində ilk dəfə olaraq bütün Azərbaycanın paytaxtı oldu. Sentyabrın 17-sində Fətəli Xoyskinin rəhbərliyi hökumət Bakıya köçdü və beləliklə Cumhuriyyətin Bakı dövrü başladı. Müstəqil Azərbaycan Cumhuriyyəti qısa ömründə böyük nailiyyətlər əldə etdi. İlk dəfə qadınlara seçim hüququ tanıyan və qadın-kişi bərabərliyini təmin edən Cumhuriyyət milli ordu quruculuğu, milli valyutanın buraxılması, milli bankın yaradılması, demokratikləşmə, azad seçkilər, beynəlxalq əlaqələr və beynəlxalq ictimaiyyət tərəfindən Azərbaycan istiqlalının rəsmən tanınması, Azərbaycanın bütövlüyünün təmin olunması, iqtisadi islahatların aparılması və digər sahələrdə böyük işlər görüb. Təəssüf ki, cəmi 23 ay yaşayan bu dövlət 1920-ci il aprelin 28-sində Bolşevik işğalı nəticəsində devrilib. Azərbaycan Demokratik Respublikasını rəsmi surətdə tanıyan ilk dövlət Osmanlı olub. Təsəvvür edin, 350 ilkə imza atan dövlətdir. İlk parlamentdir Respublikada Müsəlman Şərqində. Türk dili haqqında qanun. Milli ordu haqqında qanun, yəni parlamentin yaradılması haqqında qanun. Necə parlament, necə parlament? Bugün də bizdə demokratiyadan dərs deyən Avropa dövlətləri bizim parlamentimiz haqqında oxuyanda təəccüblənirlər. Ya inanmırlar, ya da ki təəccübdən donurlar ki, 20-ci əsrin əvvəllər üçün necə parlament ola bilər ki, Azərbaycanda hansı xalqlar yaşayırsa, o xalqların nümayəndələri sayından asılı olmayaraq parlamentdə təmsil olunurdu. Və eyni zamanda milli ordu quruculuğu qısa müddət ərzində 40 milli bir ordu yaradıldı. Və ya ta ki, Qarabağda vəziyyət ağırdı, Qarabağ general qubernatoru yaradıldı. Naxçıvanla bağlı münasibətlərdə problemli var, Naxçıvan general qubernatoru yaradıldı. Eyni zamanda Fövqəladə Təhqiqat Komissiyası yaradıldı. Elə ki, onlar uzaq görən insanlar, başa düşə zaman gələcək ermənilər bütün dünyaya yalan yayacaqlar ki, ki onlar soyqırma məruz qalıb. Onlar bugün bizim üçün 36 cil sənəd qoydular. Və bu sənədlərlə biz bugün dünyaya çıxırıq. Ən əsası da nə idi? Paris Konferansının Ali Şurasında 1920-ci ilin yanvarın 11-də Azərbaycan defakto tanındı. Azərbaycan beynəlxalq münasibətlərin subyektinə çevrildi. Azərbaycan Teleqraf Agentliyi olsun, İstiqlal Müzeyi olsun, Milli Kitabxana olsun, Əlifba İslahatına bağlı komissiya olsun, Bakı-Culfa Dəmir Yolu, Bakı-Batum Neft Kəmərinin bərpası. Bütün bunları etdi. Həm də Cumhuriyyətin ən böyük uğurlarından biri. Bilirsinizmi nə oldu? Coğrafi məfhum olan Azərbaycan ifadəsini siyasi məfhuma çevirdi və dövləti Azərbaycan adlandırdı.
Bolşevikler tarafından devrilmesine bakmayarak istiqlal ideyası yenilmedi ve 1991-ci ilde Sovet İmperiyasının dağılması ile Azerbaycan yeniden öz müstəqilliyini elan etti. 1991-ci ilden Respublika günü dövlət bayramı kimi qeyd edilir. Bakıda Azerbaycan Xalq Cumhuriyetinin şerefine istiqlal bəyannaməsi abidəsi ucaldılıb. 30 ildən sonra ilk dəfədir ki, Azərbaycanın milli bayramı, Respublika günü işğaldan azad olunan torpaqlarda da qeyd olunur.